Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 5.5 bal gücündə zəlzələ baş verib. Hindistan yaxınlığında 5.5 bal gücündə zəlzələ baş verib. Bazar günü Hindistanın Nikobar adaları yaxınlığındakı dəniz sularında 5.5 bal gücündə zəlzələ baş verib. Bu barədə geoloji xidməti məlumat yayıb. Zəlzələnin episentri təxminən 112 min nəfər əhalisi olan Port Blair şəhərindən təqribən 332 cənub-şərqdə yerləşib. Mənbə 10 dərinlikdə olub. Mümkün dağıntı və tələfat barədə məlumat verilməyib.